Qarabağda general Balasanyan ilə müsahibəmiz zamanı ondan münaqişə dövründə əsirlərlə necə davranılmasından danışmasını təkidlə xahiş etdik. Yevnamanavan martakan qorcuğucuları rəjəm. Birincisi kimisə əsir saxlamaq çətindir. İkincisi əsir təhlükə deməkdir. Əsirlikdən qaçmağa çalışan adam öldürülə ya da bizimkilərdən kimisə öldürə bilər. Əgər bir adam əsir kimi qeydiyyatdadsa, nəyə görə onun öldürülməsinə görə başımız ağmalı idi? Ya da onun bizim adamlarımızı öldürməyinə görə başımız ağmalı idi. Gördüyünüz kimi, əsir istənilən halda təhlükə mənbəğidir. Hətta insan hüquqları təşkilatları, eləcə də beynəlxalq konvensiyalar amilini nəzərə alsaq da, bu fakt dəyişmir normativ aktər, قامçı gedə, Martur irə. Bis Sarsini'nin natigin əsir götürülməsi və Erməni hərbiçiləri tərəfindən dindirilməsi zamanı çəkdiği şəkilləri generala göstərdik. O əsrin tanış gəldiyini, lakin Natig Qasımov adını xatırlaya bilmədiyini söylədi. Bu ad birbaşa da yaddımda deyil. Ancaq bizim əsrimiz kimi qeydiyyata alınmış kiminsə sonradan yoxa çıxması qeyri-mümkündür. Məndə belə bir məlumat yoxdur. Çünki biz bu məsellərə çox ciddi yanaşırdıq. Əsirlər bizim həbsxanalara düşən kimi Qırmızı Xaç Komitəsi onları qeydiyyata götürürdü. Biz dərhal Qırmızı Xaç Komitəsi ilə əlaqə saxlayırdıq və əsirlər bu təşkilatın nəzarətinə verilirdi. Bununla belə General Sarsini'nin çəkdiği fotoşekillərdəki erməni əskərlərindən bir neçəsini tanıdı. Bu ikisi mənim əskərlərimdir. Bu bir də bu. Amma bu şəkil yadıma gəlmir o tərəfdəkilər də mənim əskərlərimdir. Ancaq biz natiqi yəqin ki təhvil vermişik. Özü də təkçi natiqi yox. Elə hamısını. Mən sonrakı vəziyyətə görə cavab deyə diləm. Əgər öldürdüyüklərimiz olubsa da onların nəşini təhvil vermişik. Mən əgər sözünü vurğulamaq istəyirəm. Çünki biz öldürməmişik. Marağlıdır ki, general sorğu zamanı düz natiqlə üzbə-üzəyləşən və xüsusi nəzərə çarpan gənc zabiti deyəsən tanımadı. Bu haqqda heç bir məlumatım yoxdur. Heç bir məlumatım. Heç nə deyə bilmərəm. Sonra biz istifadədə olan polkovnik leytenant Romik Mikheyteryanla görüşmək üçün Ermənistan paytaxtı Yeravana yollandıq. O da müharibədə iştirak edib və ermənilər tərəfdə döyüşmüş zabit həmkarlarının bir çoxunu tanıyır. Natiqi dindirən gənc zabitin şəklini ona da göstərməyə qərarına gəldik. Ümid edirdik ki, Romik onun kimliyinə işıq salmaqda bizə yardım göstərəcək. Onun dedikləri bizi dəhşətə gətirdi. Bu ki, Vitodu. Vitali Balasanyandır. Bu Vitali Balasanyandır. Bəli, Vitodu da. Hansur Viton. Deməli, yüksək dövlət mükafatları almış general Vitali Balasanyan natiqin dindirilməsində şəxsən iştirak edibmiş. Bu dəhşətli görünsə də mümkün idi. 1992-ci ildə Balasanyan əskeranın müdafiəsindən başçılıq edirdi. Həmin vaxt onun cəmi 33 yaşı olsa da, o əsrlərin dəyişdirilməsini təşkil edirdi. Onda bizə müsahibə verərkən dindirilmə səhnəsi ilə bağlı fotoşəkildə özünü tanımaq istəməməsi heç təəccüblü deyil. Bu natigin yoxa çıxmasına görə məsuliyyət daşıyanların tapılması ilə bağlı axtarışlarımızda böyük irəlləyiş sayıla bilər. Lakin biz Romikin sözlərini təsdiqləyəcək azı daha bir erməni şahidin ifadəsini almalıyıq. Odur ki, biz kilsə döyüşündə iştirak etmiş keçmiş erməni əskəri Aşod Movsesyanın izinə düşdük. O Azərbaycanlı əsir cəsarətli əsgər idi. Necə deyərlər, çox qoçaq, ürəkli oğlan idi. Təsəvvür eləyin ki, ona qumbara atırdılar, o isə qumbaranı götürüb bizə atırdı. Kimyavi tərkibli qumbara, tüstü şaşqaz atırdıx, amma heç nə təsir eləmirdi. Orda təmiz hava ala bildiyi bir yer tapmışdı. Kilsədə özünü qoruya biləcəyi süngər, sığınacaq qazmışdı. Beləcə də sağ qalmışdı. Sonra biz Aşota dindirilmə səhnəsinin fotoşəklini göstərdik ki, görəy o zabiti tanıyacaq. Ya yox. Bəli, bəli, bu Vitalidir. Tanıyıram. Vitali-ni <hə, tanıyıram. Çox yaxşı strateqdir. Hərbi strategiyanı çox yaxşı bilirdi Vitali. Yə, Azərbaycan dilində də çox təmiz danışırdı. Yəni elə təmiz danışırdı ki, onun ə, erməni olduğundan qətiyyən şübhələnməzsən. Yəni o dərəcədə təmiz danışırdı. Hələ bu harasıdır. Aşot bizə daha bir sirr açdı. Sən demə Vitali Balasanyan kilsəyə hücuma şəxsən özü rəhbərlik edibmiş. Yibloqadara Balasanyanu Vitaliko on Vitali Balasanyan'ın sayəsində Xocaldan bir müəllim gətirib e, kilsəyə saldılar ki, o Azərbaycanlı ilə danışıp onu oradan çıxmağa razı salsın. Elə də oldu. Bəli. Belə də oldu. Balasanyan o vaxt orada idi. Mən də həmin vaxt orada idim. 3-cü Stepanakert bölüyünün tərkibində ora getmişdim. Biz Ashotdan onun natigin sorğuya çəkilməsində iştirak edib etmədiyini və əsirin sonrakı taleyi haqqında bir şey bilib-bilmədiyini soruşduq. Mən söhbət zamanı orada değildim. Heç bir şey də eşitmemişdim, amma dostlarımızdan biz gedəndən sonra orada nə baş verdiyini soruşmuşduq. Eşitməyə görə onu doğramışdılar. Doğramaq deyəndə nəyi nəzərdə tutursuz? Qısasa öldürmüşdülər. Ə, əsir götürüləndən sonra öldürmüşdülər. Dəyişdirməmişdilər öldürmüşdülər, hə. Bəli, belə eşitmişdim. Bu bir müharibə cinayətidir. Məncə insanların itkin düşməsi və ailələrin onların başına nələrindən gəldiyini heç vaxt öyrənə bilməməsi bu münaqişənin facialarından biridir. Əslində təkcə bu münaqişənin yox, çoxlarının. Belə düşünürəm ki, çoxlu adsız qəbrlər var. Ümidvaram onların sirrini bilənlər hələ var və bir gün sülh razılaşması əldə olunsa, həmin adamlar bu adsız qəbrlərin sirrini açacaqlar. Vitali Balasanianın Natigin itkin düşməsində əli olduğuna dair şübhələrin artdığını nəzərə alaraq ondan növbəti dəfə müsahibə almaq istədik, lakin general növbəti müsahibəyə razılıq vermədi. Natiqi dindirən gənc zabitin kimliyi ilə bağlı sualımıza gəlincə Vitali Balasanian yenə də cavab verməməyi seçdi. Bu cür münaqişələrdə ən problemli məsələlərdən biri budur ki, müharibədə pis əməllər törətmiş insanlar hələ də orduda qulluq edirlər və çox vaxt vəzifədə irəli çəkilir, yüksək rütbələr, mükafatlar alırlar. O vaxt aşağı rütbəli zabit olanlar bu gün generaldirlər. Mücərrəmünan işçilərdə tam ədalət tələb eləyir, amma gerçəklikdə mütləq ədalətə nail olmaq çox çətindir. Çox vaxt düzəşdə kompromisə getməli olursan. Kompromis isə bundan ibarət olur ki, hərbi cinayətlərdə əli olmuş ali mənsəb adamları sülh razılaşması imzalamağa razısalırsan, əvəsində onları məhkəmə eləməməyə öhdəliyi götürürsən. Bu faciələrdən amansızlıqdan qurtulub uzaqlaşmağın bir yolu da Cənubi Afrikadakı Həqiqət Komissiyası kimi bir qurum yaratmaq olardı. Məthik unudulmuş müharibənin itkilər siyasətində sadəcə bir ad böyük faciənin növbəti hakam qurbanı kimi qala bilərdi. Lakin Sarsini'nin vacib bir döyüşdə çəkdiği Azərbaycanlı gəncin təslim olması və dindirilməsi zamanı lentə aldığı kadrların sayəsində natiq o dünyadan bizimlə danışmaq imkanı qazanır və zalım düşmənlərini ifşa edir. Bu gənc oğlanın əsir alınması bütün müharibənin xülasəsidir. Bu müharibənin insan semasını göstərir. Ondan kənarda hər şey əskərlərdi. Sadəcə əskərlər. Bilmirsən onlar kimdir, nəcidir, tanımırsan. Bu oğlanın isə üzü var. O insandır. Onun adı var. Mən indən sonra öz ömrümü nə qədər yaşasam da Natiqin ölümü mənim üçün yalandır. Bu inanılmazdır, mən onu təsvir edə bilmirəm. Çünki hansısa bir qəzetdə yazılıb ki, Natiq öldürülə bilməz, Natiq yandırıla bilməz, Natiq daima sağdır, Natiq bizim qəlbimizdə əbədi yaşayır. Belə qəzetdə olan məlumatlarla da özümün öz ürəyimlə də valideynlərimin, ailəmizin, bacılarımızın həmişə söhbətində bu olur ki, natiqdə vaxta bizə sağ salamat gəlir. Hər gün 25 il üstünə keçməyinə baxmıram. Yuxularımda da kövrüb gəlir. <laughs> Deyirəm Allah, mən dözə bilmirəm, ya məni öldür. Yamama ağə heyilə, gəl fürsət ya, mənim bir səbir ver.